Mən bilmirəm. İnkar verilib artıq. Anything, everything bunlar ola bilər. Though no other problem, yəni ikinci tərəfdə yalnız other sözünü gələ bilər. Görə C variantıdır. Polis tapıb ortaya çıxara bilmədi. İnkar artıq verilib burada. Hər şey ola bilər və ya heç nə ola bilər. As there were still facts burada cəmdə olduğuna görə isimdir. Facts az olsun işlənməyəcək isimdən. Birinci tərəfdə zaten inkar olduğuna görə nothing işləmirdi. Ona görə D variantı doğru variantdır. Bu yani of sözünün işlənir və xəbər cəmdədir. Ona görə of-la evrilərdə işlədə bilmirik. All of them speak Spanish. Onların hamısı İspan dilində danışır. Burada speaks ikinci tərəfdə isə xəbər təkdə olduğuna görə, yəni törəmələrdən gətirə biləcəyik. Ancaq hər kəs onu fərqli danışır. Only students olduğuna görə cəmdə olur. Yəni ki, each, every işlədə bilməyəcək. Deyir ki, only some students came. Yalnız bəzi uşaqlar gəldi. Not all of them. Hamısı gəlmədi olacaq. Only some of the money was spent. Yalnız pulun deyək ki, bəzi hissəsi, bir hissəsi, bir qədəri xərcləndi. Hamısı xərclənmədi. Not all of it. Yenə doğru variant. Sən heç vaxt bilə bilmərsən. Yəqin ki, məsələn, hər şeyi deyək ki. There is always, yəni ikinci tərəf yenə törəmə olmalıdır. Something that you don't know. Həmişə bilmədiyin bir şeylər var, nəsə var olacaq. Jane mənə hər şeyi göstərmədi. Mənim görmədiyim nəsə var idi olacaq. Jane mənə hər şeyi demədi. Mənim bilmədiyim hələ də nəsə var. Mənim iki qələm dostu var. Onlardan biri İspaniyalıdır. Digər bilinən bir nəfər The Other is from France. İki əcnəbi tələbə var qrupumuzda. Bu da biri Çin, digəri The Other. Let's see if they have got rooms olduğuna görə burada cəm isimdir və adresdə isimlər ümumiyyətlə işlənmir. Onların have got other rooms ya da eyni other başqa otaqları var mı? 3-4 doğru variantdır. Deməli, Steven'i qorxuda bilər. O, qorxusuz adamsa, demək, heç kim onu qorxuda bilməz ya da heç nə onu qorxuda bilməz. B variantıdır. No ilə isim arasında yenə other əvvəlcisini yalnız gətirə bilərik. No ilə isim arasında yenə burada azı əvvəlcisi gələ bilər. Bu da xəbər təkdədir. Of sözünü var. Deməli, xoşbəxtlikdən deyək ki, yubkalardan biri mənim ölçümə uyğun gəlirdi və mən digərlərinə ehtiyac duymadım. Başqa birini axtarmağa. Look for another one. Başqa birini. Ona görə hər biri uyğun gəldi. Başqa birini axtarmağa ehtiyac qalmadı. She learns two foreign languages. İki əcnəbi dil öyrənir. Onlardan biri ingilis dili, digəri the other olacaq. Müəllim iki sual soruşdu. Onlardan biri çox asan idi, digəri the other bilinir. Deməli, burada isə the novels were xəbər cəmdədir. Ona görə içlə və one-la verə bilmirik. Digərləri isə mümkündür. Information yəni isim olduğuna görə burada törəmələrlə istifadə eləyə bilməyəcəyik. Cümlənin sonu is-dır. Is-ı biz bilirik ki, ədat olaraq inkar cümlədə işlənir. I have no information. Mənim də məlumatım yoxdur onların gəlişi barədə. Burada yenə is-ə, yəni eyni məntiqlə there is no butter in the fridge is-ə.
Yəni soyuducuda yağ da yoxdur olacaq. There is no other way. Bəli, no ilə way, yəni isim arasında other işlədə bilirik. Jack buradadır. Where are the others? Digərləri hardadır? Burada da problem yoxdur. Bu çaydan çox kiçikdir. Ancaq digərləri deyəndə burada the other ones verə bilərik. Yəni others one-la yanaşı işlənə bilməz. Bu gizlidir. No other person ola bilər. Yəni no ilə isim arasında other gətirə bilərik yalnız. There is no other way. Bu da doğrudur. Bu da eyni. Helen gəlib digərləri hardadır? Doğrudur. Burada da take the others one yox, the other one olmalıydı. Burada da no other person istifadə oluna bilər. Xoşbəxtlikdən burada xəbər təkdə olduğuna görə və of-la işləndiyinə görə yalnız iç verə biləcəyik. Hər birimiz qatara çata bildik. We didn't have to wait. Gözləməyə ehtiyac qalmadı. For burada one təkdədir. Sayılabilən burada n sayılabilən isimlə işlənə bilən n adır olduğuna görə C variantı doğru variant olacaq. Have you got any other computers? Yəni any ilə isim arasında other əvəzliyi gətirə bilirik. Of-la biz törəmələri ümumiyyətlə işlətmirik. Every ümumiyyətlə of-la işləmir. Ancaq buradakı variantı every one of, each one of burada ayrı yazılıb. Bunu biz törəmə kimi qəbul edə bilmərik. Bu markeri apar, digərini gətir ya da başqa birini gətir. Burada one, yəni article tələb eləyir. Others bilirik ki, bunlar isimlə və ya one əvəzliyindən işlənə bilməz. Meşə var, hər iki tərəfində çayın olacaq. Banks. Mən aldım some other things, yəni some ilə things arasında biz other əvəzi yalnız gətirə bilərik. Tamamilə sakitçilik idi. Heç kim heç nə demədi. Nobody said anything olacaq. Sonra, yəni of sözünü var burada xəbər təkdədir. Qardaşlardan hər biri bir-birindən, yəni biri digərindən was from different from the other fərqli idi. I am free. Burada when is the xaric? Digər axşamlar mən boş-boşam, asudəyəm deməsidir. Bilirik ki, evening burada təkdə verilib. Ona görə every of ümumiyyətlə işlənmir. Yəni hər axşam olacaq. Every evening. Hər axşam boşam. When is the xaric? What are the problems? Yəni what ilə isim arasında biz yalnız azı əvəzini gətirə bilərik. Yəni what are the foreign languages? Yəni what are the films? Başqa hansı, daha hansı filmlər? What are the places olacaq? Daha hansı məkanlar? Is there burada train sayıla bilən tək isimdir. Ümumiyyətlə törəmələr çıxırıq. Adırs ümumiyyətlə isimdən yanaşı işlənmir. Train sayıla bilən tək isim olduğuna görə ən adır olacaq. Üzr istəyirəm, mənim da başqa suallarım daha var. Some other questions verə bilərik. Questions cəmlədir. Digər variantlar uyğun gəlmir. Təşəkkür edirəm. I haven't got any other questions verə bilərik yenə. Daha başqa sualım yoxdur. There are, məsəl üçün, no apples left. Heç qalmayıb. Someone has eaten them all. Kimsə onun hamısını yiyib ola bilər. Demək, ofisdə əcnəbi dili öyrənirlər. Deyək ki, hər kəs əcnəbi dili öyrənir ola bilər. İkinci tərəfdə learn cəmdədir. Ona görə törəmələri avtomatik çıxırıq. Üçüncü tərəfdə isə xəbər təkdədir. Ona görə variantlara baxmalı olacaq. Deməli, hər kəs öyrənir əcnəbi dili, bəziləri alman dili öyrənir. Ancaq
Hər kəs ingilis dili öyrənmək istəyir olacaq. Sonra he couldn't tell us. Artıq inkar verilib. Yeni bir şey demədi. We asked him. Burada question isimdir. Ümumiyyətlə az isimlə işlənmir. Another sayıla bilən tək isimlə işlənir. Deməli o bizə yeni heç nə demədi. Biz ondan heç bir sual soruşmadıq olacaq. As olduğuna göre deyək ki as everything is clear to everybody kimi hər kəs aydın olduğuna göre I am not going to say anything else daha başqa heç nə deməyəcəm deyir. There is no milk left deyək ki küzədə qalmayıb süd. Bax var mı? If there is any İfli cümlədə eyni verə bilirik burada. Var mı? Dünən biraz qoymuşdum. Olacaq. Burada da deyək ki, kağız qalmayıb mənim partamın üzərində. Get və biraz istə. Deyək ki, some more paper. Biraz daha kağız istə. Onlar sənə verəcək əgər varlarıdırsa olacaq. Yəni, ifli burada cümlədir. Orada biz eyni işlədə bilirik. Deməli, deyək ki, başqa birindən soruş. Ask somebody else. I know, deyək ki, mən yəqin ki, o aktivasyonu bilmirəm. I know nothing about it. So I can't tell you anything. Sənə haqda heç nə deyə bilmərəm. Biraz karandaş var boksta biri kırmızı diğerleri olacak çünkü ikiden çoktu. There are three birds. Üç kuş var. Biri eagle'dı, diğerleri the others olacak. Ve karışık testler Moskva'da yaşırdılar. Sonra ise yani Smith'ler ailesinden söhbət gedir. Sonra onlar karar verdiler ki da sit olduğuna göre others işlenmez. Başka bir şehre köçsünler. Televizorda maraqlı de ki nəsə var veya heç nə yoxdur kimi verə bilərik. That's why I didn't watch. Buna göre de mən ona baxmadım. Demek ki maraqlı heç nə yox imiş olacaq. Mən itirmişəm qeydlərimi. Burada cəmdə olduğuna göre all veya boss işlənə bilər. Can I have yours? Burada müstəqil yəri həvəzli ola bilər. Yəni sənin notlarını, səninkiləri alacaq. Of sözünü işlənib, yəni ki every ilə verə bilmirik və xəbər təkdə olduğuna göre all və boss'u çıxırıq. Deyək ki, each of these boys veya one of these boys deyə bilərik. Ancaq own story isim olduğuna göre burada they ola bilərdi. Ona göre his verəcək. Each of da həm də his ya da her burada qəbul eləyə bilər. No ilə isim arasında no other house gələ bilər yalnız other əvəzliklərindən. Is as popular as yəni ikinci tərəf müstəqil yəri əvəzli. Ona göre they olacaq. No other composition olacaq. Was good as başqa heç bir kompozisiya inşa deyək ki onunki kimi yaxşı deyildi. Da hər kəs düşünür, xəbər təkdədir və ya heç kim düşünmür, kim də fikirləşə bilərik. Darıxdırıcıdır. Ancaq mən düşünürəm ki burada hər kəs düşünür ki o darıxdırıcıdır məclis. Ancaq mən düşünürəm ki o möhtəşəmdir. O zaman it is olacaq. Burada considers hesab edir. Yəni xəbər təkrar. Ona görə törəmələrdən istifadə eləyəcək. Ancaq mən düşünürəm ki deyir. Yəni ikinci tərəf yəni it is olacaq. Hər kəs hesab edir ki uğurludur. Mən düşünürəm ki darıxdırıcıdır. Can sıxıcıdır.
məqaləsi çox o qədər maraqlı idi ki, hardly, ümumiyyətlə hardly inkar əvəzliyi istəyir və burada törəmi olacaq, çünki isim yoxdur. Hardly anybody ya da hardly anyone. Demək olar ki, heç kim etiraz eləmədi onu oxumağa, yəni article məqaləni obyektə. The editor told deyir ki, of sözünün olduğuna görə burada evrini işlədə bilməyəcəyik. Və own article burada isim olduğuna görə müstəqil deyil, asılı yerli əvəzliyi biz verə bilərik. Yəni repartiyorlardan hər birinə öz məqalələrini yazmağı söylədi. Burada da supervisor instructed təlim verdi. Deyir ki, each of the girls to write. Burada da yəni ikinci tərəfdə asılı yiyəlik olacaq essaydan asılı. Mən yoxlayacağım some other shoes, yəni some-lar isim arasına other gətirə bilərik. Burada cəm olduğuna görə these shoes D variantı olacaq. Put on your-nan, yəni ki, yiyəlik əvəzindən isim arasına biz yalnız articlesiz, yəni other gətirə bilərik. Və cəm olduğuna görə ikinci tərəfdə də these verəcək. İki bacı bir-birindən fərqlidir. One of them, yəni onlardan biri mavi gözlüdür. Digəri the other bilinir. O gözlərini açdı, yəni eyes burada geniş açdı. Asılı yiyəlik əvəzliyi istifadə olunmalıdır. Ancaq qaranlıqda heç nə görmədi olacaq. O da B variantı. Was təkdə olduğuna görə evli tək başına işləmir. Hər kəs həzz alırdı partidən. Some were joking, bəziləri zarafat edirdi, digərləri söhbət edirdi. Town burada təkdədir. De ki, each town has its own. Burada asılı yer, yəni işlənməlidir. Special industry. Yəni ikinci tərəf mütləq its olmalıdır. Each town has its own special industry olacaq. Ev ümumiyyətlə ofuna işləmir. No other house. Başqa heç bir ev. Yəni no ilə isim arasında other gətirə bilərik. İkinci tərəfdə isə müstəqil yiyəlik əvəzliyi. Onlarınki kimi populyar deyil olacaq. İki oğlu var Mr. Brown'un. One of them. Onlardan biri rəssamdır. Digər isə the other. İkinci oğlu yəni is an actor. Aktyordur. Deyir ki, everyone wanted to help us belə bunlar ya da ki me ola bilər. Yəni ki ikinci tərəf mütləq obyekt əvəzliyi verə bilərik biz burada. Problem sözü təkdədir. Yəni biz bunları konkret çıxırıq. Bunun da çıxmışdıq. Deməli hər kəs istəyirdi ki biz ona kömək edək problemi həll etməkdə. Yəqin ki, burada hər şey öz fəslində gözəldir, öz zamanında gözəldir olacaq. Amma burada fəsil isim olduğuna görə yalnız its işlədə bilərik. Everything is good in its season. Çox təəssüf ki, biz we can't see görə bilmirik. Yəni cümləyə görə məna dəyişəcək. Deyək ki, biz özümüzü ola bilər görə bilmirik. As ikinci tərəfdə si cəmdədir. Ona görə biz bunu everybody verə bilməyəcəyik. Yəni törəmələr də çıxırıq. Digərlərini bizim gördüyümüz kimi biz özümüzü görə bilmirik. Təəssüf ki. Deməli, she was able to finish her work ola bilər. Without burada help isimdir. Yəni isimlə törəmələr də işlədə bilmirik. Deməli, o bitirə bildi öz işini heç kimin köməyi olmadan. Without any help, köməksiz. Qadınlar zaldadır. Burada xəbər təkdədir. Və her
her own story, yəni aslı yeri olmalıdır. Deməli, everyone tells her own story ola bilər. Çünki xəbər burada təkləri, digərləri cəmdir. 25-ci sualda, yəni let deyək ki, each of the girls take her own place. Bəli, yəni, doğru variantdır. Çünki burada on-la istifadə eləcək biz mütləq asılı yiyəlik olmalı, yəni müstəqil yiyəlik konkret olmaz. Burada every of-la işlətmirik. Let all of kimi versək, all of take their own places. O zaman places olmalı idi. 26-cı sualda nə qədər ödədim? Boots burada çəkmələr cəmdədir. I didn't pay. Heç nə ödəmədim ola bilər. Mənim əmim ödədi onlara. Yəni ki, çəkmələr olduğuna görə üçüncü tərəf isə zem olacaq. I didn't pay any, yəni any money mənasında. Heç nə ödəmədim. Əmim ödədi olacaq. Turistlər eşidə bilmirdilər. Words burada isimdir və cəmdədir. Yəni işlənə bilər. Any words ya da my words, mənim sözlərimi ya da heç bir söz eşidə bilmirdilər.